Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital-ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə televiziyasının birgə layihəsi olan Can Sağlığı Verilişi efirdədir. Bugün biz kolonoskopiya müayinəsi haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospitalının həkimi, gastroenteroloq Türkan Aliyarovadır. Xoş gəlibsiniz, doktor. Və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq, androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq, hepatoloq Türkan Aliyarova Baku City Hospitalda gastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi və bütün endoskopik müayinələrin icrası ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 15 42 nömrəsinə zəng edə bilərsiniz. Bugün biz sizinlə kolonoskopiya haqqında söhbət aparacaq. Ümumiyyətlə, kolonoskopiya nədir? Çox sağ olun dəvətiniz üçün, Könül xanım. Deməli, kolonoskopiya nədir? Biz daha çox həmişə endoskopiyadan danışırıq da, yəni gastroskopiya. Endoskopiya deyəndə xəstələr mədə müayinəsi nəzərdə tuturlar adətən. Kolonoskopiya həmişə biraz arxa planda qalır. Əslində, bunların endoskopiya ümumi ad götürülür və bunu ikiyə bölünür. Gastroskopiya və kolonoskopiya. Gastroskopiya mədə müayinəsi, kolonoskopiya bağırsaq. Deməli, nədir kolonoskopiya? Kolonoskopiya ucunda kamera və işıq sistemi olan rezin boru şəkilli bir alət vasitəsilə video monitorun nəzarəti altında yoğun bağırsağın bütün şöbələrinin, yəni anal dəlikdən giririk, kör bağırsağın, yəni dibinə qədər bütün yoğun bağırsağı müayinə edirik və oradan da bir qapaq sistemi var, o qapaq sistemindən içəri keçərək, yəni qapı sistemi belə deyək, incə bağırsağın son şöbəsinə, terminal ileum dediyimiz incə bağırsağın son şöbəsini müayinə edirik ki, bu kolonoskopik müayinədə bu çox vacibdir, çünki bir çox xəstəliklər vardır ki, görürsən yoğun bağırsaq tam şəkildə təmizdir, amma incə bağırsağın son şöbəsinə girəndə, yəni bir çox problemlər, eroziyalar, xoralar görə bilirik. Ona görə də yenicə bağırsağın son şöbəsi də kolonoskopiya müayinəsi zamanı müayinə olunmalıdır. Bu şəkildə biz sanki yoğun bağırsağımızın içərisinə giririk, gəzirik və oradakı bütün hər bir problemi yəni görürük detallı şəkildə və gözümüzlə müayinə edirik. Yəni ən xırda patologiyanı belə, əgər təbii ki, xəstənin bağırsağı təmizdirsə və bağırsaq kirli deyilsə, çox aydın şəkildə görə bilirik. Doktor, kimlər bu kolonoskopiya müayinəsinə keçməlidir? Hansı şikayətləri varsa bu müayinə göstərişdir. Kün xanım, ümumiyyətlə biz hər dəfə bunu deyirik ki, efirlərdə də, yəni sosial şəbəkələr vasitəsilə də səsimizi çatdırmağa çalışırıq ki, 45 yaş üstü hər kəs heç bir şikayət olmasa belə mütləq bu müayinədən keçməlidir bir mənalı şəkildə. Çünki biz bilirik ki, bir yoğun bağırsaq xərçəngi adətən bir polipdən 95-99%-larda bir polipdən inkişaf edir, yəni ət xaldan. Loridildə dediyim ət xaldan insanlar başa düşsün. Yəni o ət, balaca bir ət xal formasında bir çıxıntı olur, bir görüntü olur. O zamanla artıq böyüyər, ölçüsü böyüyür. Bağırsaq mənfəzini tutur və dolayısıyla bağırsaq hüceyrələrinin quruluşu dəyişir və bağırsaq xərçəngdən başlanğıc verir. Və bir polipin yaranmasının da yaş faktoru arasında bir düz mütənasibli əlaqəsi mövcuddur. Məsəl üçün 20 yaşındakı insanlarda daha az rast gəlinir, amma 40 yaşın üzərinə keçdikcə polipin yaranma ehtimalı artır. Və məhz bu səbəbdən də biz deyirik ki, 45 yaş üstü hər kəs
kəs, yəni polipin yaranma ehtimalı artdığına görə, yaş faktoruna görə, hər kəs heç bir şikayət olmasa belə bu müayinədən keçməlidir. Bundan başqa xəstədə qəfil durduq yerdə bağırsaq adətində dəyişkənlik olursa, yəni xəstə deyir, doktor, mən qəbiz olurdum, amma birdən-birə məndə ishal başladı və yaxud da ki, normal barə gedirdim, birdən-birə qəbiz oldum və yaxud da ki, normal barə gedirdim, birdən-birə ishal oldum. Bu şikayət varsa, yəni bağırsaq adətində dəyişkənlik başlayırsa qəfil durduq yerdə və yaxud nəcisin formasında dəyişiklik olursa, yəni əvvəl xəstə normal şəkildə barə gedirdi, indi artıq nəcis ya qırıq-qırıq, qırıntı şəklində olur və yaxud da ki, qələm şəklində bir nəcis forması, yəni nəcisin forması və ölçüsü nazilirsə, bu şəkildə bayra getmə o adətində dəyişkənlik olursa, bilinməyən səbəbi, bilinməyən qan azlığı varsa, əgər xəstədə bir qan azlığı var və səbəbi bilinmir, mütləq şəkildə bir kolonoskopik müayinə şərtidir. Çünki bəzən olur ki, xəstədə böyük bir polip olur, onun dibindən qan sızmalar baş verir, polipin yer dibindən, yer baş hissəsindən. 60-80 milli qan termə kifayətdir ki, bu bizim ümumi qan dəyərlərimiz öz əksini göstərsin. Bunun fərqində olmaya bilərsiniz. Yəni nəcisdə tam görünməyə də bilər, amma yəni bir qan azlığından şikayətiniz varsa, mütləq şəkildə kolonoskopik müayinənin olunması şərtdir. Qarın bölgəsində qarın yanısı keçməyən ağrılar, sancılar varsa, bundan başqa böyük bayrə gedərkən qan gəlməsi müşahidə olunursa, mən hər zaman deyirəm, qan gəlməsi siqnal əlamət sayılır. Bir dəfə belə olursa, bu mənə görə bağırsaq müayinəsini göstəriş sayılır. Yəni yaş faktorundan asılı olmayaraq, əgər qan gəlmə varsa, bağırsaq müayinəsi olunur. Bir dəfə də olsa mütləq müayinədə. Mənə görə siqnal əlaməti və kontroldə qalınması gərəkən bir şeydir. Çünki o qədər xəstəliklərin şahidi olmuşam ki, yəni ciddi şəkildə problem olub, xəstə sadəcə bircə dəfə qan gəldi, doktor sonra qan keçdi. Yəni mən özüm yaxşı hiss elədim, müayinəyə getmədim, amma sonra irəli bir müddət keçəndən sonra artıq müntəzəm şəkildə qan gəlməyə başlayır. Yəni demək ki, proses dərinləşibdir. Vaxtında üstünə düşülsəydi o proses dərinləşməyəcəkdi. Ona görə də bir dəfə belə olsa qan gəlməsi varsa yoxlanmanız şərtdir. Nəyə görə bu sual verdim doktor? Çünki izləyicilərimizdən çox suallar alırıq. Məsəl üçün, əgər nəcisdə qan görürlərsə, ağrılarına daha çox ya hemoroid gəlir, babasil, yaxud da bağırsaq çatı gəlir. Elə bir aptekə müraciət edib, deyək ki, hemoroid əleyhinə bir şam alırlar, istifadə edərlər. Əgər qan da kəsərsə, düşünürlər ki, artıq biz müalicə etdik. Nə səbəblər ola bilər, doktor? Baxın, mən belə bir şey deyim də, yəni bu mənə görə bizim bir bəlamızdır. Niyə görə deyirəm? Çünki öz praktikamda da, öz təcrübəmdə də, yəni çox şahidə oluram. Yəni xərçəng demək olar ki, ağla gəlmir. Daha çox hamın ağlına ya bağırsaq çatı gəlir, ya hemoroid gəlir. Heç kim özünə yaxın buraxmır. Bəli. Hə, məsəl üçün yenə deyirəm, 40 yaşın altındakı bir xəstə nə isə də, amma 40 yaşın üzərindəki xəstədə qan gəlmə varsa, mən babasiləm, məndə çat var deyib, yəni heç bir müayinə olunmadan dərmanların istifadə olunması, yəni mənə görə yəni çox təhlükəlidir. Yəni çünki həmişə bir fikirləşmə olmalıdır ki, qan gəlmə siqnal əlamətdir və bunun altında daha yaxşı, daha dərin bir proses yata bilər. Bunu qəti şəkildə göz ardı eləmək olmaz. Bəli, tamam, olub xəstə gəlib qan gəlməsinə biz müayinə eləmişik. Yəni, xəstə niyə babasidə olub, ya çatı var, ya bundan əziyyət çəkir. Amma biz bağırsağı tam total şəkildə müayinə elədiyimizə görə arxayın olmuşuq ki, bir problem yoxdur orada. Və bu çox rahatlıqla müalicələrimizi eləmişik. Amma dəfələrlə də axı şahidi olmuşam ki, xəstə illərdir heç bir müayinəyə getmir. Yəni mən o müayinədən qorxuram, ağrılıdır. Yəni tamamilə bir fobiya var, yəni cəmiyyətimiz arasında bu müayinə, endoskopik müayinə ilə bağlı. Həmən qorxuram, ağrılıdır, mən müayinəyə getmək istəmirəm. Həmən əlamətlərimi deyirəm, mənə dərman yazın. Yəni buna görə bəzi həkimlərdə yəni buna razılaşırlar. Yəni mən şəxsən praktikamda qəti şəkildə razılaşmıram. Yazmırsınız doktor. Ümumiyyətlə bir dəfə belə qan gəlməsi olan bir xəstədə heç zaman müayinə eləmədən bir dənə belə olsun dərman, adi bir Allahın şanını belə yazmaram. Heç vaxt yazmaram. Yəni kim hansı həkim istəyirsə, həmişə xəstələrimə deyirəm, valla kim yaza bilirsə yazsın, mən müayinə etmədən, xəstənin diaqnozunu qoymadan qəti şəkildə dərman yazmıram, mən bunun əleyhinəyəm. Hə, dəfələrlə də şahid olmuşam ki, xəstə gəlir, biz müayinə eləmişik, hətta bir hardasa 55-60 yaşlı bir xanım idi, xəstə idi. İllərdir qan azlığından xəstə əziyyət çəkir və xəstə müayinə olunmadan babasil və çat əleyhinə müalicələr aparılır davamlı. Amma xəstə mütəmadi gəlir, klinikada yatır, xəstəyə qan köçürdürlər, xəstə biraz toparlanır, evə gedir, bir müddət sonra yenə eyni şeylər baş verir. Yəni, amma mən çox belə təəccüblü qaldım ki, yəni, bu adamın, yəni niyə bu illər ərzində bir dəfə belə olsun, bağışlıq müayinəsi eləməmişdilər o xəstənin. Amma hə, gözlə baxıb sadəcə, hə, babasili var, böyük babasili düyünləri var idi xəstənin, bəli, oradan da qan sızma baş verirdi. Çünki xəstə nəcisin üstündə qan görür və qırmızı qan görür və arxayın olurlar ki, aha, bu qırmızı qandı nəcisin üstündədir və yəqin ki, babasil düyünlərdir. Tamam, yəni babasil düyünləri var idi və oradan da eroziyalar var idi və oradan qan gəlməsi ola bilərdi, yəni doğal, təbii haldır.
Amma biz xəstəni kolonoskopik müayinəyə aldıq. Təbii ki, yəni çox israr etdim bunun üçün. Və razılaşdırdım bir şəkildə xəstəni kolonoskopik müayinəyə aldıq. Könül xanım, inanırsınız, yoğun bağırsağın bütün şöbələri təmizdir. Və sadəcə kor bağırsağın dibində, düz yoğun bağırsağın ən axırıncı şöbəsində bütün, yəni bağırsaq mənfəzini tutan artıq son mərhələyə çatmış bir xərçəng, yəni törəmək görüntüsü var idi. Nə qədər gecikib? Yəni çox gecikmişdi xəstə təbii ki, çünki son mərhələdə idi və xəstədə illərdir bu prosesdən, yəni bu proses davam edir. İllərdir qan itkisi olur. Vaxtaşırı mütəmadi babası ilə əleyhinə, çat əleyhinə müalicələr aparılır, qan köçürdülür, xəstə toparlanır bir balaca, yenə həyatına davam edir və yəni yenə eyni şeylər dəfələrlə təkrarlanır. Amma yəni gecikməsəydi. Doktor, gəl bunu. Baxın, mən sizə bir şey deyim. Gecikməsəydi. Bu hekayə necə olardı? Baxın, belə bir şey deyim. Əgər xəstəyə bir bəxt dediyimiz kimi 95-99 faizlərdə bir bağırsaq, yoğun bağırsaq xərçəng və polipdən inkişaf eləyir. Əgər xəstə 45 yaşında... İlkin şikayətində elə gəlib kolonoskopiya keçsə? Təbii ki, ilkin şikayətində, yəni bir dəfə belə qan gəlməsi olsa, xəstə gəlib kolonoskopik müayinədən keçsəydi, təbii ki, biz onun yoğun bağırsağında polip aşkarlayardıq, böyük ehtimal polip formasında. Və yoğun bağırsaq xərçəngi qarşısı alına bilən xərçənglərdəndir. Yəni, mən bunu həmişə deyirəm. Yəni, bunun da qabağını alan yeganə müayinəmiz, bunun da aşkarlayan, ortaya çıxardan, qarşısını alan yeganə müayinə kolonoskopiyadır. Qızıl standart müayinəmiz kolonoskopiyadır. Yəni biz o polipi görürük və endoskopik yolla kəsirik, götürürük və xəstəmizin həyatını yoğun bağırsaq xərçəngindən xilas etmiş sayılırıq ki, dəfələrlə də bunun şahidi olmuşuq. Doktor, bununla bağlı da miflər var. Düşünürlər ki, əgər belə deyək də bıçaq toxundusa, ya xərçəngə çevriləcəkdi, ya belə deyək də insanların başa düşəcəyi şəkildə, ya da erkəkdirsə dişiyə çevrilir. Baxın, belə bir şey deyim də, yəni bu mənim xəstələri inandırmam, yəni mövzusunda ən çətin olduğum bir sahədir, yəni ən çətin sahədir, yəni öz sahəmin, öz işimin ən çətin bölməsidir ki, bu mövzuda xəstələri inandırmaq. Ay doktor, əl vurmayın, yaylar. Ay doktorun, mən biopsiya deyəndə hamı o qədər vahimələnir ki, sanki böyük ölçüdə bir ət parçası götürəm. Götürdüyüm parçanı götürəndə deyirlər ki, ay doktor, bu çox balaca, deyirəm, yəni zaten budur yəni. Biopsiya deyəndə kimsə ağlına böyük bir şey, bir bağırsağın yarısını kəsib aparsa, elə bir şey deyil. Çox xırda 1-2 mm-li ət parçaları götürür və bununla siz prosesinizin dərinliyindən xəbər tuta bilərsiniz, prosesin gedişatından xəbər tuta bilərsiniz. Bir xəritə açılır. Təbii ki, bizim gedəcəyimiz yol, çizəcəyimiz yol, yəni koordinatlarımız biləcək, hara gedəcək, neyəcək, hansı yolla yürüyəcək. Ya bunun bizə son sözü təbii ki, biopsiya deyir. Yəni belə bir şey yoxdur. Erkək söhbəti, dişi söhbəti, ay erkək dişiyə. Ya mən hələ tam tuta bilməmişəm, yalan deməyəcəm. O söhbət nəyi nəzərdə tutduqlarını erkək dişi məsələsində tam tuta bilmirəm. Bir dəfələr də demişəm ki, siz Allah bilir mən başa salım görüm o nədir? Yəni mən də başa düşmək istəyirəm bu mövzunu. Elə bir şey yoxdur. Yəni bıçaq vuruldu, yayıldı, biopsiya götürdü, qanam aldı. Deyirlər ki, elə bir şey yox idi. Xəstə biopsiya götürdü, xəstənin vəziyyəti keçdi xərçəngə, ondan sonra oldu. Bunlar tamamilə mifdir. Cahil insanların uydurmasıdır. Kimsə oxumaq istəmir, araşdırmaq istəmir. Hətta bəzən biz danışırıq, eləyirik sosial şəbəkələrdə bizi qınayanlar olur ki, siz sadəcə özünüzü reklam edirsiniz. Yəni ay bala, reklam eləmək deyil. Yəni maarifləndirməyə çalışaq. Əgər sağlamlığı reklam edirsinizsə edin. Əgər bizim verişimizdə sağlamlıq təbliğ olunursa, bəli, biz sağlamlığı təbliğ edirik. Niyə olmasın ki, doktor? Baxın, xərçəng bütün hallarda ən ağırlaşmış mərhələdə sonu ölümlə nəticələnən ağır bir xəstəlikdir. Əgər bunun bir qızıl standartı varsa ki, kimsə gedib ölümə çıxmaya bilər, hətta ikinci, üçüncü mərhələyə çıxmaya bilər, kimsə kimyoterapiya almadan bu problemdən xilas ola bilərsə, niyə biz bu xilas yollarını deməyək ki, əgər xərçənglə mübarizə aparmağa biz təbliğ ediriksə, bəli, biz xərçənglə mübarizə aparmağa təbliğ edirik. Biz sağlamlığın reklamı ilə məşğuluq. Belə deyə bilərik. Kəşkə hər kəs anlasa bəli. Da bunu, amma hər kəs işin altında biz sadəcə kənardan başqasını qınamaq hamıya asan gəlir. Məsəl üçün, maqazin ağırlıqlı proqramlara, maqazin ağırlıqlı verilişlərə, maqazin ağırlıqlı sosial şəbəkə videolarına daha özən göstərir, daha maraqlı, daha həvəslə baxırıq. Amma sağlamlıqla gələndə hamı bir şəkildə qınamağa çalışır ki, siz reklam eləyirsiniz, altda nəsə axtarmağa çalışırlar. Yəni, təbii ki, hər kəs öz aldığı tərbiyə, aldığı mədəniyyət çərçivəsində özünü nümayiş elətdir, amma həqiqətən də bundan xeyir görüb, bundan yəni faydalanan, yararlanan insanlar da çoxdur. Çünki istəyir sosial şəbəkələrdən, istəyir efirlərdən mən çox yaxşı geri dönüşlər alıram və bu məni çox sevindirir. Gördüyüm işin arxasındayım, hər zaman deyirəm və nə dediyimi yaxşı bilirəm. Gördüyüm işə güvənirəm
Və o yüzden de yani davamlı kim ne der desin her zaman marifləndirməyə devam edeceğim çünkü həqiqətən de yararlanıp fayda gören çok insanımız var. Mesela bu yaxınlarda da 39 yaşlı bir hanımda yine de ishal ve qan geçme şikayetine gelmişti yani qan olması şikayetine. O hastanın kolonoskopik muayene aldı, artık hərçəng çevrilmişdi ama erken mərhələdəydi hastamız ve muayenelere gönderdi, metastaz yok idi yani yayılması yok idi. Hastamız əməliyyat oldu, her şey çok yaxşıdır. Çox mükəmməl, hansı ki 3 dənə balaca körpəsi var idi xanımızın və bu mənim uğurumdur. Mən bunu ona görə işimi hədsiz çox sevirəm. Yəni xəstə yerinə göy qədər razıdır, minnətdardır. Düz gecikdirmişdi, xərçəngə çevrilmişdi amma yenə erkən xərçəngə çevirsə belə biz bunu erkən mərhələdə aşkarladığımız üçün o xəstənin həyatını xilas edə bildik. Kaş ki hər kəs heç olmasa erkən mərhələdə yəni araşdırılsın, diaqnoz qoyulsun. İnanın, yəni bunun üçün yəni biraz belə fərqli yanaşma var bizim ölkəmizdə həkimlərimizə qarşı. Hər kəs sadəcə xaricə getməyə məsləhət görür. Ay, burada həkim yoxdur, xaricə gedir. Amma inanın, o qədər gözəl mütəxəssislərimiz var ki və məsələn biri bizim klinika və klinikamızda bu xəstəliklərin diaqnozun qoyulub, ortaya çıxarılıb müalicə olunması üçün hər şəraitimiz var. Yəni yetər ki doğru mütəxəssis və doğru ünvana müraciət eləyəsiniz, Allah hər şeyin çarəsini tapacaqsınız. Ən azı bağırsaq xərçəngindən özümüzü sığortalaya bilərik. Yəni ildə bir dəfə yetərlidirmi doktor kolonoskopiya müayinəsi? Əgər 45 yaş altı o qədər də məsləhət deyil, əgər birinci dərəcəli qohumlarınızda erkən mərhələdə xərçəng aşkarlanmayıbsa, yəni 45 yaş altı yoxlamaya da bilərsiniz. Əgər məsəl üçün düzü təbii ki, kəskin şəkildə şikayət elə xəstə var ki, qıcıq iltihab varsa xəstəlikləri, məsələn, ishal gəlir, qanlı ishal gəlir. Yəni bu xəstə gündə elə 15-20 dəfə bu tualetə gedir. Yəni təbii ki, bunlar yoxdursa, ümumiyyətlə ishal şikayətində isə yaş faktoru nəzərə alınmır. İshal varsa və artıq bu 3 həftədən artıq davam edən bir ishal varsa, xronik ishaldır və mütləq şəkildə kolonoskopiya göstərsə, burada yaş artıq rol oynamır. Amma digər başqa heç bir şikayətimiz yoxdursa, yəni tam normal bayra gedirsə, bağırsaq adətimizdə bir dəyişkənliyimiz yoxdursa, qan gəlmə yoxdursa, yəni hər şey normal qaydasındadırsa və birinci dərəcəli yaxın qohumlarımızda elə bir ciddi bağırsaq xərçəngimə də bağırsaq törəməsi yoxdursa, 45 yaş altı kolonoskopiya müayinəsi yəni göstəriş deyil. Yox, 45 yaş üstü heç bir şikayət olmasa belə göstərişdir. Və əgər 45 yaş üstü kolonoskopik müayinə elədi, hər şey normaldır, heç bir problem yoxdursa, 5 ildən bir yoxlanması kifayət eləyir. Yox, əgər bir problem aşkarlanırsa, artıq problemə görə müayinə aralıqları var. Yəni problemə görə deyirik ki, yəni falan qədər vaxtdan sonra gəlin müayinə olun. Doktor, son olaraq tamaşaçılarımıza nə demək istəyərdiniz? Hansı ki, hələ də kolonoskopiyadan qorxurlar, çəkinirlər, müayinədən keçmək istəmirlər. Qorxulu heç bir şey yoxdur. Çünki indiki müasir dönəm müayinə üsulları vasitəsilə siz ümumiyyətlə heç nə hiss eləmirsiniz. Çox xəstələrlə çox qorxduğu şey müayinə olacağım, ağrım olacaq. Amma ağrıdan xəbəriniz, müayinədən xəbəriniz belə olmur. Çünki vena daxili yüngül sedasiya dərman yeridirik, damar daxili bir maye və siz yatırsınız. Müayinə başlanda yatırsınız, bitəndə ayılırsınız. Yəni inanın ayılandan sonra hətta elə bu gün müayinə eləyib xəstə gəlmişəm bura. Xəstə çox qorxurdu, panik atakı var idi. Bu müayinədən sonra xəstə dedi ki, doktor, mən 10 gündür çəkdiyim işgəncə özümə yazığım gəldi ki, yəni bu qorxu nə idi? Deyə mən ümumiyyətlə deyir, heç nə hiss eləmədim. Əslində söyür, sanki illər, sutkalardır deyir, yatıram və özümü çox rahat hiss elədim ayılandan sonra. Yəni demək odur ki, qorxmağa gərəkdirəcək heç bir situasiya, heç bir durum yoxdur. Çox rahatlıqla müayinəmizi aparıq, icra edirik və çox rahat şəkildə də sizi evinizə yola salırıq. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku Sit Hospitalının həkimi, gastroenteroloq Türkan Alyarova idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku Sit Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku Sit Hospitalda uroloq, androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq, hepatoloq Türkan Alyarova Baku Sit Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi və bütün endoskopik müayinələrin icrası ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng edə bilərsiniz. Verişimiz sona çatır. Mən sizinlə sağollaşıram. Efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək.
Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Studiyada Günel İbadovadır. Baku City Hospital nurolog-androloq Emir Hikmət Qiyasovun sponsorluğu ilə xəbərlər izləyirsiniz. Keçid edək xəbərlərimizə. 2009-cu ildən bəri doğulmuşsunuzsa, o zaman siqaret ala bilməyəcəksiniz. Nə məsələdir? Birlikdə izləyək. İngiltərə hökuməti yeni siqaret qadağasını tətbiq edir. Plana görə 2009-cu ildən sonra doğulan hər kəs qanuni olaraq tütün ala bilməyəcək. Bu planı Keir Starmer qanunləşdirməyə söz verib və İngiltərə kralı Charles bu fikri dəstəkləyib. Həmçinin elektron siqaretlərin satışı və marketinginə də məhdudiyyətlər qoyulur. Tütün və elektron siqaret qanun layihəsi legal siqaret çəkmə yaşının tədricən artırılması nəzərdə tutulur. Siqaret qanunla qadağan olunan maddəyə çevriləcək. Böyük Britaniya 2027-ci ilə qədər qaydaları tətbiq etsə, hazırda yaşı 14 və ondan aşağı olanlar siqaret ala bilməyəcək. Qanun layihəsi elektron siqaretlərin satışının aparılmasını, onlara uşaq və yeniyetmələrin marağını azaltmağa kömək edəcək. Makiyajla yatmaq sadəcə dərinizi qocaltmır, həm də kifayət qədər onu eybəcər hala salır, xanımlar yaxın əyləşin. Makiyaj vasitələrinin tərkibindəki kimyəvi maddələrə görə ehtiyatsız istifadə sağlamlığa zərərlidir. Mütəxəssislər makiyajın görünməz təhlükələrini və ondan qorunma yollarını açıqlayıb. Makiyajlı yatmaq dərini zədələyir və qocaldır. Tətbiq olunan məhsullar uzun müddət üzdə qalmamalıdır. Yaxşı təmizlənmiş dəri daha erkən qırışır. Dəridə qalan makiyaj qalıqları vaxtından əvvəl qırışların yaranmasına, dərinin qalınlaşmasına, qurumasına, məsamələrin genişlənməsinə və homojen olmayan rəng dəyişikliyinə səbəb olur. Gecələr üzünüzü yuyub, nəmləndiricidən istifadə etmək mütləqdir. Yanlış makiyaj etmək sızanaq və qara nöqtələrə səbəb olur. İnsanlar dəri tipinə uyğun olmayan məhsullardan istifadə etdikdə məsamələri tıxanır, orada yığılan yağ üzdə komedon və sızanaqlar yaradır. Barmaq izlərinizə görə xüsusiyyətlərinizi, keyfiyyətlərinizi və xarakterinizi müəyyən etmək olurmuş. Barmaq izi ağlınızdan xəbər verir. Alimlər iddia edir ki, güclü tərəfləriniz, davranışlarınız və zəkanız barmaq izinizlə aşkarlana bilər. Sakit və balanslı bir təbiətə sahibsinizsə, barmaq iziniz qövs formalıdır. Belə insanlar çox rahatdırlar. Yeni nəyəsə başlamaq, ilk addımı atmaq bəzən çətin olsa da, bu adamlar ünsiyyət problemi yaşamaz. Barmaq izinizdə əyri xətlər varsa, bu sizin enerjili, canlı, pozitiv və özünüzə güvəndiyinizi göstərir. Dostluqlarınızda sarsılmaz sadiqliyi nümayiş etdirirsiniz. Əgər barmaq naxışlarında əyriləriniz varsa, həm də inatkar təbiətiniz var. Tənbəllik çox bəyənmədiyiniz bir şeydir, çünki siz bunu uğursuzluğa doğru ilk addım kimi görürsünüz. Əgər qıvrılan barmaq iziniz varsa, şəxsiyyət xüsusiyyətləriniz bir qədər tənha olduğunuzu göstərir. İşlərinizi öz istədiyiniz kimi etməyə üstünlük verirsiniz. Tez-tez başqaları tərəfindən soyuq, eqoist, uzaq və ya təmkinli kimi düşülə bilərsiniz. Əslində siz sadəcə müstəqilsiz. İstedadlarınız və zəkanız kəskin zehninizlə birləşərək demək olar ki, fikrinizi təyin etdiyiniz hər şeyə nail olmağa imkan verir deyə alimlər bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha maraqlı səhiyyə xəbərləri oxuya bilərsiniz. Hər zaman olduğu kimi xəbərlərin baş sponsoru isə Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.